Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubai köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubai'ye köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Bu barədə Rusiyanın Rosbalt.ru saytı məlumat yayıb. Məlumatda qeyd olunur ki, Səlifovun ora köçməkdə məqsədi özünü başda Rusiya olmaqla müxtəlif ölkələrin təhlükəsizlik orqanlarının müdaxiləsindən qorumaqdır. Çünki Rusiyada müstəntiqlər onu sorğu-sual etmək istəyir. Qeyd edək ki, azadlığa çıxdıqdan sonra Türkiyəyə gedən qanuni oğru bir müddət Dubai'da qalmağı planlaşdırır. Səlifovun Rusiya Federasiyası fəaliyyət göstərən qruplarının nəzarət mərkəzi Birləşmiş Ərəb Əmirliklərində yerləşir. Bildirilir ki, Lotu Quli demək olar ki, hər gün internet vasitəsilə həmin qruplarla əlaqə saxlayır və öz tapşırıqlarını verir.